Bakıya Rusiyanın xarici işlər naziri Lavrov gəlmişdi. Lavrov bir çox mesajlar verdi. Yəni Azərbaycanı təriflədi ki, Azərbaycanda Rusiyaya və rus dilinə böyük sevgi var və s. ancaq onun dediyi əsas cümlə nə idi? O dedi ki, Laçın dəhlizində gömrük postu qoyula bilməz, rəngən aparatları qoyula bilməz, sərhəd qoşunları qoyula bilməz. Lavrov Bakıya gələndə dedi ki, Laçın dəhlizində gömrük postu qoyula bilməz. Bu o deməkdir ki, O ərazilər Rusiyanın nəzarətindədir. Bu sözləri kanal oluntsa müsahibəsi zaman Musavat Partiyasının sədri Arif Hacılı söyləyib. Rus qoşunlarını Azərbaycan ərazisinə buraxmaq lazım değildi. Onların nəzarət etdiyi postdan qeyriqanuni silahlı şəxslər ərazimizə daxil olur və əsgərlərimizi şəhid edir, deyə o əlavə edib. Rus qoşunlarını Azərbaycan ərazisinə buraxmaq lazım değildi. Yəni bütün bunlar hamısının nəticəsidir. İndi e, konkret olaraq e, Qarabağ ərazisində baş verən hadisə və orada e, övladlarımızın şəhid olmasının səbəbi nədir? Yəni həmin dəhlizdən hansını ki e, Rus fevəramlı qüvvələri qorumalydılar və orada hər hansı bir qeyri-qanuni fəaliyyətə imkan verməməlidilər. Oradan deməli e, torpaq yolundan istifadə eləyərək Azərbaycan ərazisinə silah gətirilir, Azərbaycan ərazisinə hərbi qulluqçular gətirilir və ya nə istəsələr gətirirlər və nə istəsələr aparırlar. Yəni buna Rusiyanın orada olan silahlı qüvvələri nəzarət edir. Yəni orada Rusiya silahlı qüvvələri olmasaydı bu mümkünsuz idi. Və ya elə götürək bu hadisədən bir neçə gün əvvəl Bakıya Rusiyanın xarici işlər naziri Lavrov gəlmişdi. Lavrov bir çox mesajlar verdi. Yəni Azərbaycanı təriflədi ki, Azərbaycanda Rusiyaya və rus dilinə böyük sevgi var və s. ancaq onun dediyi əsas cümlə nə idi? O dedi ki, Laçın dəhlizində gömrük postu qoyula bilməz, rentgen aparatları qoyula bilməz, sərhəd qoşunları qoyula bilməz. Yəni bu deməkdir ki, bu ərazi Rusiyanın nəzarəti altında olmalıdır. Və bir neçə gün sonra Rusiyanın nəzarəti altında olan həmin o 5 kilometrlik ərazidən torpaq yolu ilə Azərbaycana qeyri-qanuni silahlı şəxslər daxil olur və Azərbaycanın askerlərini şəhid edir. Yəni bütün bunlar hamısı əvvəl buraxılmış səfərlərin nəticələridir və təəssüf ki, bu səfərlər indi də davam edir. Yenə də Rusiyaya xoş görünmək, guya Rusiyaya daha loyal münasibət bəsləməklə Rusiyanın, xüsusilə Putin rejiminin rəğbətini qazanmaq bu rejiminin Azərbaycanla qarşı münasibətini dəyişdirmək barədə sadəlöv düşüncələr düşüncələr təbii ki, təəssüf ki, bu gün də davam etməkdədir. Halbuki Rusiyaya bu şəkildə münasibət göstərməyin acı nəticələrini biz dəfələrlə görmüşük.